Dünən Azərbaycana növbəti vaksin partiyası gətirildi və təyyarə hava limanına hazırda eniş etdi. Martın 21-də Çinlə Azərbaycan arasında bağlanan 5 milyon doza ilə bağlı müqaviləyə əsasən 500 min doza vaksin artıq Azərbaycandadır. Səhiyyə Nazirinin müavini Viktor Qasımov bildirdi ki, peyvənd işlərini nə qədər sürətlə aparsaq, ölkədə epidemioloji vəziyyət o qədər stabilləşəcək. Azərbaycanda peyvənd kampaniyası bildiyiniz kimi, nəinki regionda, eyni zamanda bir çox dövlətlər arasında ilk vaksinasiyaya başlayan ölkələrdən biridir. 18 yanvardan etibarən bu kampaniya aparılır və hazırda 550 mindən yuxarı insan peyvənd oldu. Bu peyvəndləşmə işində Çin Xalq Respublikasında istehsalı olan peyvənd istifadə olunur və bugün də biz o peyvəndi alırıq. Xarici İşlər Nazirinin müavini Ramiz Həsanov hazırki dönəmdə bunun çox önəmli hadisə olduğunu bildirdi. Beynəlxalq aləmdə bu peyvəndlə əlaqədar olan problemlər, yəni onun ədalətli bölünməsi və ölkələrə çatdırılması ilə bağlı bilirsiniz. Problemlər yaşanıldığı bir dövrdə peyvəndlərimizi bizim vaxtında gəlməsi təbii ki göstərir ki, Cənab Prezident tərəfindən aparılan siyasətin nəticəsidir. Çinin Azərbaycandakı səfiri Qomin isə qeyd etdi ki, sabah Çin və Azərbaycan arasında diplomatik əlaqələrin qurulmasının 29 illiyini qeyd edəcəyik. Çindən Azərbaycana koronavirus əleyhinə vaksinin növbəti partiyasının gətirilməsi, ölkələr arasındakı dərin ənənəvi dostluğu Çin xalqının Azərbaycana böyük simpatiya ilə yanaşmasını nümayiş etdirir. Bu ölkələrimiz arasında ənənəvi dostluğun, Çinin Azərbaycana olan böyük simpatiyasının təcəssümüdür. Bütün dünyada pandemiya baş qaldırdıqdan sonra Çin və Azərbaycan birlikdə çətinliklərin öhdəsindən gəldilər. Bir-birlərinə maddi mənəvi dəstək göstərdilər və öz təcrübələrini bir-birləri ilə bölüşdülər. Məlum olduğu kimi pandemiya şəraiti davam edir. Çin hökuməti Azərbaycan rəhbərliyinə çətinliklərin öhdəsindən gəlməsi və pandemiya üzərində yekun qələbə qazanması üçün ona qısa müddət ərzində təmənnasız 150 min doza həcmində vaksin vermək qərarına gəlib. Qeyd edək ki, Viktor Qasımov həmçinin bildirdi ki, Sputnik V vaksininin Azərbaycana gətirilməsi istiqamətində də danışıqlar aparılır.